Estoniyaya məxsus Helt yük gəmisi Ukraynanın Odessa şəhərindəki limanın yaxınlığında partlayış sonrası batıb. Kanal 13 xəbər verir ki, bu barədə gəminin menedjeri məlumat verdikdən sonra xarici kütləvi informasiya vasitələri məlumat yayıb. Məlumata görə, hadisə nəticəsində 2 nəfər xilas edilib, 4 nəfər isə itkin düşüb. Gəminin batmasına səbəb minanın olduğu güman edilir.